Bir tane belə bir sual, hədisdə belə bir hədis var, deyir, uğursuzluq üç şeydədir, ev, qadın, bir də minik. Götür onu da istəyirsən, əmin. Onu aç, biraz boşalsın. Keçir hədisdə, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Əş-şuumu fi thalathatin. Şuumu fi thalathatin. Uğursuzluq üç şeydədir. Bir hədis də gəlib ki, İn kana şuumu fə fi thalathatin. Əgər olsa, üç şeyd olar. Burada nə başa düşülür? Yəni, yoxdur. Düzdür. Əgər olsa, üç şeyd olar. Birincisi, fəfiddar, evdə və fil mar'a qadında və fi el-faras mini yaxud əd-dəbbə mini üç şeydə uğursuzluq. Bir hədisdə gəlir üç şeydədir, bir hədisdə gəlir olsa üç şeydə olar. Lakin alimlər bu hədisin mənası barəsində bir neçə deyim deyiblər. Hədisin mənası, izahı barəsində bir neçə deyim deyiblər. Bir qrup alimlər deyiblər ki, hədis nəsx olub, hökmü. Bir hədis var, lə tiyara. Şimdi sən bu hədisi emin, lə tiyara. Tiyara yoxdur, bədbinlik yoxdur. Deyiblər ki, bu hədis bunu nəsx eləyib. Bir qrup alimlər belə deyiblər, axı. Yəni, bunun hökmü getdi. Bu hədis apardı, amma biz baxanda görürük ki, bu düzgün deyil, bu təvcihat. Zəif təvcihatdır, yəni zəif izahdır. Güclü deyil. Çünki hədislərin birində gəlir ki, lə tiyara, tiyara yoxdur, və şuumu fi thələtə, fi thələtətin. Bədbinlik isə üç şeydədir. Bir hədisdə ikisi də gəlir. Başa düşün, nədir, Semin? Bir hədisdə ikisi də gəlir. Deyiblər ki, bir cümlədə, bir hədisdə həm nəsx, həm mənsux ola bilməz. Belə ola bilməz. Hər bir halda başqa cür izah veriblər. Deyiblər ki, bir qrup alimlər də deyiblər ki, hədisdə keçən şuum başqadır, var təşəum. Bu başqa şeydir. Var şuum, var təşəum. Bu qəliz söhbətdən. Qəliz demin. Var təşəum, var şuum. Təşəum düşər düşməməzliyidir də, uğursuzluq, bədbinlik. Bir də var şuum. Hədisdə şuum keçir. Təşəum yox. Hədisdə nə keçir? Şuum. Şuum ərəb dilində lüğətə baxanda görürük ki, şər deməkdir. Şər. Şər olanda onda hədis necə olur axı? Şər, Peyğəmbər sallallahu aleyhi ve sellem bir əş-şuumu fi thalathatin. Şuum üç şeydədir. Deməli, şər üç şeydədir. Məna bu olur. O birisi, o uğursuzluq, düşər düşməməzliyi, o yoxdur. Onu Peyğəmbər sallallahu aleyhi ve sellem inkar edir. Lə tiyara. O söhbəti saxladı, o yoxdur, o inkar edilib. Şəriyyətimizdə belə şey yoxdur axı. Səhih olan budur ki, şuum var. Şuum da o deyil, sən deyən deyil qardaşım. Şuum şər deməkdir. Ümumiyyətlə fikir versəniz, Allah subhanahu ve teala hər bir şeyi, axı, bütün xeyirlərə çatmaq üçün səbəblər qoyub. Xeyri gətirən səbəblər. Eyni anda şərri gətirən səbəblər var. Burada da adətən əksər hallarda şərrin əsas səbəbi bu üç şeydir. Çünki insan adətən bu üç şeydən ayrılmır. Evdir, evində olur. Fikir verəxi, ən böyük şeylərdir. İki, minidir, əksər hallarda daimi olduğu hallar budur. Bir də qadındır, qadın yanında olur zövcəsi daima. Bu üç şey şərrin elə bir əsas səbəbidir. Yəni, sənə ziyan, şər bu üç şeydən gəlir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Əş-şuumu fi thalathatin, şər üç şeydədir. Var şər, var uğursuzluq. Uğursuzluq dediyi yoxdur, amma şər, bu var, burada heç bir problem yoxdur. Bu nəyə görə deyib, şər üç şeydədir? Məsələn, qadın doğrudan da baxırsan ki, şərdir yəni. Qadın şər ola bilir.
yaxud məsələn mini şərdir həqiqi mənada. Yaxud məsələn ev. Ona görə orada şuun şər mənasındadır. Amma uğursuzluq mənasında deyil.